Bismillahirrahmanirrahim. Çox gözəl. Kəflər necədir? Əla. Hələ ki, yaxşıdır. Kimsə qaçıb çıxa bilər, hə, canına qəsd edir, hə, mən də deyim ki, yox. Yox, mən də çıxaram, o lazım deyil. Məhz onların şücayəti, gücü nəticəsində Azərbaycan ərazi bütövlüyünü qorudu. Bugün ölkəmiz bütövdür. Azərbaycana eşq olsun. Milli Cəbhə Partiyası bu günü bu zirvədə qeyd etmək istədi. Mən xalqımıza, Azərbaycana, ordumuza hər zaman zirvələri fəth etməyə arzu edirəm. Qarabağ Azərbaycandır.